Şəxsi tikili, tam mülkiyyət kupçalı, torpağın və evin çıxarışı olan 3 otaq, ipoteka yararlı bir həyət evi çəkib sizə təqdim edirəm. Şəxsi tikili niyə deyirəm? Bax, kürsüyü görürsünüz. Metr yarım kürsüsü var. 7-8 daş kürsü, padvalı, 3 otaq, qoşadaş və torpağın evin çıxarışı var. 2 maşın rahat saxlaya biləcəyiniz həyət var. Qiymət əla bir qiymətdir. Yerləşmə yeri Xırdalan şəhəri, 3 nömrəli məktəbə yaxın bir məsafədir. Köhnə bazarın aşağısıdır. Buradan çıxırsan aşağı 199 nömrəli avtobus, biraz irəliyə doğru gedirsən 119 nömrəli avtobus. Deməli, daxil olaq evə. Kürsünü görürsünüz də, yəni. Çək buradan həyəti belə çək. Çək, geniş həyəti var. Daxil olduqda sol tərəfdə mətbəxdir, mətbəx mebeli yığılıb. Sağ tərəfdə burada iri bir yataq otağı var. Bu yataq otağını iki hissəyə də bölə bilərsiniz. Yəni bax, həm burada pəncərə var, həm oradan daxil bölmək olar, həm də burada pəncərə var. Bunu iki hissəyə də bölmək olar. Bir iri yataq otağını saxlaya bilərsiniz. Bu vəziyyətdə iki yataq otağı, bir qonaq otağı, üç otaqdan ibarətdir. Qiymət çox əla bir qiymətdir. Burada yerləşir ikinci uşaq yataq otağımız və burada iri bir qonaq otağı. Lampanın sağda, sol tərəfdə baş hissələrdə pəncərəsi var ki, evin havalanması, işıqlanması super vəziyyətdə yaradır. Gördüyünüz bu təmirli 3 otaqlı evin qiyməti 89 min manat. Real alıcı olduqda evə baxandan sonra qiymətində endirim olacaq. Əlavə sualı varsa dəyərli izləyicilər, aşağıda sağ tərəfdə bizim əlaqə nömrəmiz var. Zəng edib məlumat alıb gəlib yerindəcə baxa bilərsiniz. Vaxtlarınızı izlədiyiniz üçün çox sağ olun.